Bugün Ümumdünya Kosmonavtika günüdür. SSR Ali Sovetinin 9 aprel 1962-ci il tarixli qərarıyla 12 aprel Kosmonavtika günü kimi qeyd olunur. Günün qeyd edilməsinə səbəb 58 il əvvəl, yəni 1961-ci ilin əvvəlində bəşər tarixində ilk dəfə insanın kosmosa uçması olub. Bu insan Sovet kosmonavtı Yuri Gagarin idi. Kosmonavtın uçuşu 108 dəqiqə davam edib. Kosmik məkanı fəth edən ilk insan Gagarindən sonra səmaya 32 ölkədən 431 kosmonavt uçub. Onu da bildirək ki, Sovet kosmonavtikasının baniləri arasında Azərbaycanlı Kərim Kərimovun da adı var. Kosmos ve Azerbaycan deyəndə isə ağla ilk gələn Kərim Kərimov olur. Kərim Kərimov Soyuz, Mir, Soyuz orbital stansiyalarının ərsəyə gəlməsində böyük xidmətləri olmuşdu və o SSR-nin kosmik gəmilər üzrə dövlət komissiyasının rəhbəri olmuşdu uzun müddət. Müsahibimiz bildirdi ki, kosmik fəza ilə bağlı Azərbaycanlı mütəxəssislərdən biri də Nadir İbrahimovdur. İlk o, Şamaxı Astrofizika Rəsətxanasının əməkdaşı olmuşdur, Mars planeti ilə məşğul olmuşdur və hal-hazırda onun adına Marsda krater var. Ümumiyyətlə, göy cisimlərindən kiçik planetlərə və Ayda və Marsda müxtəlif kraterlərə müxtəlif zamanlarda Hüseyin Cavidi, Nizami Gəncəmli və digər sənət xadimlərinin adları verilmişdir. 2009-cu ildə Prezident İlham Əliyev Azərbaycan Respublikasında kosmik sənayenin yaradılması və sənayenin inkişafı üzrə dövlət proqramı təsdiq edib. Bir il sonra Azərbaycan telekommunikasiya peyklərinin orbitə çıxarılması, idarə olunması və istismar işlərini təmin etmək məqsədi ilə Azərkosmos Açıq Səhmdar Cəmiyyəti təsis olunub. Bugün Cənubi Qafqazda ilk və yeganə peyk operatoru olan Azərkosmos yüksək səviyyəli telekommunikasiya və geoloji kəşfiyyat xidmətlərini göstərir. 2013-cü il fevralın 8-də Azərbaycan Azerspace 1 adlı ilk süni peykini orbitə çıxarmaqla Dünya Kosmik Klubunun üzvünə çevrildi. Bir il sonra peyk təsvirlərinin alınması xidmətlərini göstərən Azersky peyki də kosmik fəzada öz yerini tutdu. Nəhayət 2018-ci ildə Azərbaycanın 3-cü peyki Azerspace 2 orbitə buraxıldı. Aynur Abdülkərimova bildirdi ki, Azərbaycanın hazırki hədəfi işğaldan azad edilən ərazilərdə yeni kosmik teleskopun qoyulması və Şamaxı Astrofizika Rəsədxanasının teleskoplarının məsafədən idarə olunmasını reallaşdırmaqdır. Nərgiz Elmanqızı, Kamal Hüseynli, Space Xəbər.